Ребенок фактически был украден. Ана үчилдер кызына ақтарыр. Тарихчы оннан башлайыр ки, Кыргызстан ветандашы Мерин Бейшекиева 2010-й да Азербайджан ветандашы Давыт Бағыровла айлы хаяты курур. 2012-й илда Америкада онларын Джейл адлы кызлары дүнияя гелир. Даа сонра жүтлүй Дубай Амирлиинде яшамага башлайыр. 2015-й илда айлада мүбайсалар яранır. Мерин бошанмақ үчін Дубай мәхкемесіне мүрәжет едир. Хәмин мүддетте Давыт Бағыров ұшағы анасының ижазасы олмадан Дубайдан Түркияя қашырыр. Ұшағы орадан да Азербайджана кетирилир. Америка ветандашы олан Джейла неге олыр ки визасыз Азербайджана кетирилир? Мерин хүкларын мүдафи еден Абдулла Эфендизаденин соруқсы эсасында мәлім олыр ки, Давыт Бағыровун бачысы Азербайджанда айлы кадын ве ұшақ проблемлері үсірі Дөвет Комитесінің ұшақ проблемлері шөбесінің мүдірі Джамля Бағырова да Дубайдан Бакия кедер кардашыны мүшайет едіп. Давут поехал в консульство Азербайджана для того, чтобы подать на визу ребенку. Давут Азербайджан консулуна гедип ки ушах чун виза алсын. Онлар бундан имтина едиблер, виза вермейбилер. О ушахла Истанбула гедип бир нече гүн сонра орадан Бакия гелип. Бүтүн бунлар онун бачысы ве анасынын мүшайетиле баш берип. Onun başçısı Cemre Bağırova ailə qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin uşaq problemləri şöbəsində işləyir. O çoxdandır həmin komitədə çalışır. Davudun başçısı dedi ki, nə istəyirsən elə, sən uşağı görməyəcəksən. Heç bir ona viza verilməyib. Eyni zamanda Davudun öz qohumu Pərviz Hüseynov bizə göndərir cavab. Daha doğrusu xarici işlər o da bizə. Sonra Türkiyənin baş konsulu İstanbul'u o gönderir ki bize işine verir. Türkiye seferliği verir, bize işine verir. Seferliği gönderir. Başkonsulluğu İstanbul'u gönderir ki biz hiçbir vize uşağa vermemişik. Şimdi biz de sorgu veririz. Ben size görüyorum cevabını görsem. Pagran serhat etme nedir? Bizde vizalar kalmır ona göre biz onu. Neter kalmır? Uşak geçipse neter kalmır? O suretler bizde kalmır verebilmirik. Axı vize yoktu. Vize yoksa sen niye yalan cevap versin? Dubai Ali Məhkəməsi qərar verib ki, uşaq anasına qaytarılsın və Davud Bağırov aliment ödəsin. Azərbaycanın Ali Məhkəməsi də bu qərarı tanıyıb. Amma Davud Bağırov bu vaxta qədər məhkəmənin qərarını icra etməyib. O daxili axtarışa verilib. Merin bildirir ki, uşaq Bakıdadır. Ona nənəsi və Cəmilə Bağırova baxır. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin informasiya şöbəsinin müdiri Elgün Səfərov bildirir ki, bu məsələ ilə bağlı Cəmilə Bağırova heç bir məhkəmə işinə cəlb olunmayıb. Birinci, Cəmilə xanım bu məsuliyyəti yoxdur, bu səlahiyyətləri yoxdur bu sahədə. Hansı məsələnin həll edilməsində iştirak etsin. İkincisi, bununla bağlı bir neçə məhkəmə qərarı oldu. Birbaşa bu məhkəmə prosesi çərçivəsində heç Cəmilə xanımın adı hallanmayan yerdir. Они обязаны мне вернуть ребёнка. Я приехала с подарками. Onlar uşağı mənə verməlidirlər. Mən hədiyələrlə gəldim. Uşağı görməyə, qaytarmağa cəhd elədim. Heç hədiyələri verə bilmədim. Onu görə bilmədim. Əvvəlcə dedilər yaxşı, biraz sonra, biraz daha düz. Sənə uşağı göstərəcək. Sonra da imtina etdilər. Dubai məhkəməsində uşaq uğurluğu maddəsi ilə cinayət işi açılıb. Davud Bağırov təqsirləndirilən şəxs qismində işə cəlb olunub.